Salam əziz dostlar, bu videoda mən sizə şahs mali 10 ən qanlı döyüşünü bildirməsi, yəni bunlar hansılar olub. Siyahıya mən 10-cu sıradan başlayıram. Şahs mali 10-cu ən qanlı döyüşü 1500-ci ildə çıxılı səhətdə Qaraqoyunlarla olan döyüşdür. Bu döyüşdə Qaraqoyunlar 4000-ə yaxın döyüş seçilib. Şahs mali 9-cu ən böyük döyüşü 1508-ci ildə Xuzistanda Muşaşə Ərəb ordusuna qarşı olub. Bu Ərəblər Səfəvilərlə döyüşdə 5000-ə yaxın əsgər itirib. Şahs mali 8-ci ən qanlı döyüşü 1504-cü ildə Qərbi Mazandaranda Gülxandan qalasının fəth olunan vaxt olub. Bu qala alınarkən 5000-ə yaxın Mazandaranlı və Alqonlu döyüşçü həlak olub. Şahs mali 7-ci ən böyük döyüşü 1505-ci ildə Təbəs qalası alınarkən olub. Bu qala İranda olan bu qala fəth olunarkən 7000-ə yaxın Temurlu əsgər məhv edilib. Şahs mali 6-cı ən böyük döyüşü 1504-cü ildə Mazandaranda olan Usta qalası fəth olunarkən bu qala alınarkən 10000-ə yaxın Mazandaranlı döyüşçü həlak olub. Şahs mali 5-ci ən böyük döyüşü 1503-cü ildə Alma bulağı döyüşü olub. Cənubi Alqonlarla Həmədan yaxınlığında olan bu döyüşdə Alqonlar düz 10000-ə yaxın döyüş seçirib. Şahs mali 4-cü ən böyük döyüşü 1501-ci ildə Şərurda Şimali Alqonlu ordusuna qarşı olub. Bu döyüşdə Alqonlar düz 20000-ə yaxın döyüş seçirib. Şahs mali 3-cü ən böyük qanlı döyüşü 1510-cu ildə Mərvdə Özbəklərə qarşı olub. Özbəklər Səfəvilərlə döyüşdə düz 28000-ə yaxın döyüş seçirib. Şahs mali 2-ci ən böyük döyüşü qanlı döyüşü 1514-cü ildə Çaldıran meydanında Stütüşlərlə qarşı olub. Bu döyüşlə bağlı sayısız hesabsız fərqli rəqəmlər, istiqlərlə bağlı rəqəmlər göstərilsə də, ən az 30000-ə yaxın hər iki tərəfdən döyüşçü itirildiyi məlum olub. Nəhayət Şahs malinin ən qanlı döyüşü Bəlxdə döyüş olub. Amdövlət sayında yaxınlığında Qazaqlarla döyüşdə Qazaqlar düz 60000-dən artıq bu döyüşdə əsgər itirib. Cəmi bu 10 döyüşdə 179000 döyüşçü ölüb ki, bunda böyük əsarəti səfərlərin düşmənləri ilə bağlı bu itkilər. Dinlədiyiniz üçün sağ olun.